cənab İlham Əliyev Naxçıvan Muxtar Respublikası Babək rayon məhkəməsinin hakimi Daşqın Yaqubovlu Səfərovla bağlı sərəncam imzalayıb. Xəbər veririk ki, sərəncama əsasən Daşqın Səfərov Babək rayon məhkəməsinin hakimi vəzifəsindən azad edilərək Şahbuz rayon məhkəməsinin hakimi və sədri təyin edilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi Elm və Təhsil müəssisələrində azı 25 il çalışmış, elmi dərəcəsi olan işləməyən əmək pensiyaçılarına müraciət edib. Xəbər veririk ki, əmək kitabçasında müvafiq qeydiyyat aparılan əsas iş yeri üzrə elmi müəssisə və təşkilatlarda təhsil müəssisələrində azı 25 il çalışmış elmi dərəcəsi olan, işləməyən, əmək pensiyası hüququ olan şəxslərə Azərbaycan Prezidentinin fərmanına əsasən pensiya əlavələrinin əvəzinə eyni məbləğdə Prezidentin aylıq təqaüdü təsis edilib. Təqaüdün təyinatı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən proaktiv qaydada vətəndaşın müraciəti olmadan həyata keçirilir. Hər hansı səbəbdən proaktiv təyinat aparılmamış bu kateqoriyadan olan vətəndaşlara Prezidentin təqaüdünün təyin edilməsi üçün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Sosial Müdafiə Fondunun qeydiyyatında olduqları rayon, şəhər bölmələrinə, DOST mərkəzlərinin xidmət göstərdiyi rayonların sakinlərinin isə həmin mərkəzlərə adlarını çəkdiyimiz sənədlərlə müraciət etmələri tövsiyə olunur. Şəxsiyyət vəsiqəsinin surəti, əmək kitabçasının surəti və elmi dərəcəsini təsdiq edən sənədin surəti. Vətən müharibəsində itkin düşmüş daha bir hərbçimizin şəhid olduğu müəyyənləşib. Xəbər veririk ki, söhbət İsmayılov Rəcəb Nəcəfoğlundan gedir. 2000-ci il təvəllüdlü şəhid əskərimiz bugün İmişlinin Əliqullular kəndində torpağa tapşırılıb. Qeyd edək ki, Rəcəbin axırıncı döyüş yeri Qubadlı olub. O, ailəsi ilə sonuncu dəfə oktyabrın sonlarında əlaqə saxlaya bilmişdi. Allah rəhmət eləsin. Əmək və Əhalinin Sosial Müdafiəsinin sabiq naziri Səlim Müslümov həbs edilib. Xəbər veririk ki, hüquq mühafizə orqanları tərəfindən keçmiş məmur ciddi korrupsiya faktları ilə saxlanılıb. Qeyd edək ki, Kəmaləddin Heydərov Dövlət Gömrük Komitəsinin sədri olduğu dövrdə Səlim Müslümov onun müavini olub. Onu da nəzərinizə çatdıraq ki, Səlim Müslümov Dövlət Gömrük Komitəsinin sədri olduğu vaxtda korrupsiya əməlinə görə həbs həyatı yaşayıb. Sabiq nazir bəraət aldıqdan sonra DSMF sədri, daha sonra isə Əmək və Əhalinin Sosial Müdafiə Naziri vəzifəsində çalışıb. Xatırladaq ki, 2018-ci ildə Prezident cənab İlham Əliyevin imzaladığı müvafiq sərəncama əsasən o vəzifəsindən azad edilib. Həbs xəbərini Səlim Müslümovun yaxınları Unikala təsdiqləyib. Baku Stil Kampaniya MMC-nin Müşahidə Şurasının sədri Məmmədov Rasim Hikmətoğlunun tutduğu vəzifədən irəli gələn səlahiyyətlərdən sui-istifadə edərək ölkə ərazisində metallurgiya sənayesinin inkişafına fiziki və hüquqi şəxslərin hüquqlarına dövlətin qanunla qorunan mənafelərinə mühüm zərər vuran qanunsuz əməllərə yol verilməsi ilə bağlı faktlara dair daxil olmuş məlumatlar Dövlət Təhlükəsizlik Xidməti tərəfindən araşdırılıb. Dövlət Təhlükəsizlik Xidmətinin İctimai Əlaqələr Şöbəsindən daxil olan məlumata görə başlamış cinayət işi üzrə Rasim Məmmədovun müvafiq vəzifədə işlədiyi dövrdə öz səlahiyyətlərindən qulluq mənafelərinə qəsdən zidd olaraq istifadə edib, rəsmiləşdirilmiş satış üzrə müəssisəyə mədaxil edilmiş pul vəsaitindən 13 milyon 200 min manatı mənimsəmə yolu ilə talamasına, 42 milyon manat dəyərində istehsal olunmuş məhsulu israf etməsinə, bu əməlləri ilə Baku Stil Kampaniya MMC-nin maliyyə ehtiyatlarına və davamlı fəaliyyətinə mühüm ziyan vurmasına, həmçinin müxtəlif şəxslərdən külli miqdarda pul vəsaitini aldatma və bardan suyu istifadə etməklə ələ keçirib təkrar dələduzluq əməllərini törətməsinə əsaslı şübhələr müəyyən olunub.
Rasim Məmmədov Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 308.2-ci ağır nəticələrə səbəb olan vəzifə səlahiyyətlərindən sui-istifadə, 179.4-cü xüsusilə külli miqdarda ziyan vurmaqda mənimsəmə və israf etmə, 178.3.2-ci külli miqdarda ziyan vurmaqla dələduzluq maddələri ilə təsdiqləndirilən şəxs qismində cəlb olunaraq barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Hazırda istintaq əməliyyat tədbirləri davam etdirilir. Ermənistan Azərbaycan ərazilərindən çəkilməyə davam edir. Ermənistan kivlərinə istinadən xəbər veririk ki, hava hücumundan müdafiə sistemlərinin Xan kəndindən çıxarıldığı bildirilir. Əsasən 9K-33 olsa, 9K-35 Strela, 10 özü yeriyən Zenit raket kompleksləri və 9K-38 İqla. Zenit raket kompleksindən ibarət sistemlər Ermənistanın Görüş şəhərinə aparılır. Hərbi kolonu Rusiya sülhməramlıları müşayiət edir. Azərbaycan ordusu 44 günlük döyüşlər zamanı düşmənin hava hücumundan müdafiə sisteminin böyük hissəsini darmadağın etdiyindən bölgədən çıxarılan hərbi texnikanın sayı cüzidir.